Avtomobildə gizlədilən küllü miqdarda dərman preparatları aşkarlandı. Qərb ərazi Baş Gömrük İdarəsinin Əməliyyat və Tədqiqat İdarəsinin Əməliyyat Şöbəsinə daxil olan məlumat əsasında dərman vasitələrinin qanunsuz olaraq ölkə ərazisinə gətirilməsinin qarşısı alınıb. Belə ki, Baş İdarənin Qırmızı Körpü Gömrük postunda Gürcüstandan ölkəmizə gələn yük nəqliyyat vasitəsi saxlanılıb və avtomobilin sürücüsü şifahi sorğu sual olunub. Sorğu sual zamanı sürücü idarə etdiyi nəqliyyat vasitəsində gömrük nəzarətindən gizlədilən və bəyan edilməyən hər hansı bir predmetin olmadığını, mal müşayiət sənədlərində göstərilən tekstil materiallarından ibarət keçən ortopedik döşəklərin istehsalında istifadə olunan sərt materiallar yükü olduğu bildirilib. Daha sonra yük avtomobili rentgen qurğusundan keçirilib və şübhəli cizgilər müşahidə olunub. Təkrar yoxlama zamanı nəqliyyat vasitəsinin yük yerinin sol tərəfinin örtüyü qaldırılıb və mal müşayiət sənədlərində göstərilməyən 57 iri həcmli karton yeşiklərə qablaşdırılan 2156 qutu müxtəlif adda dərman vasitələri aşkarlanıb. Faktla bağlı araşdırma aparılır.